Legion 62'den Azerbaycan Milli Kahramanı Mübariz İbrahimova həsr olunur. Biz onunla fəxr edirik. Müasir dövr, iki gün çox az göründüyü vaxt. Xalq çoxdan gözü ki, kimsə qəlbində qursun da. Vətəni sevməyi gündən günə unudur gənclər. Hansı soydan olduqlarını artıq unudur gənclər. Şəhidi alınmır pullar, şəhidi olur qanlar. Şəhidi gəlir düşmən ayaq altında ağladanda. Bir əsgər, bir iqid, qəhrəman mübarizatda. Ey dünya, qulağını aç, bu ad saxlayatda. Barmaqlarını qatda, say gör neçəsini öldürür. Neçəsi bil erməni ailəsini yanan işığı söndürür. Başını dik tut ata, böyükdüyün oğul qəhrəman. Onun kimlər əmin ol, çox az cənnətdə. Hələ o körp olanda, alınan qızıl torpaqların qisasını almağa çalışdı 22 yaşında. Sən də onun kim ol, cəsarətli qəhrəman. Hələ çox gəncə deyiləcək onun qəbir daşında. Artıq vaxt gəlib, beynə nifrətli qansızın silahına damaq gəlib. Düşməni öldürmək yox, onu məhv etmək qərarı. Hər güllə bir erməni deyib doldurur darağı. Gecənin soyğunu ərdi içində istili. Hamıdan xəbərsiz tək başına müharibə gedir. O düşünür ki, ermənilər, millətlər işdə xəstəlik. Evdəki anaları, körpələr müdafiəyə gedir. Artıq 1 kilometr uzaqlaşıb sərhəddən. Güllələr açıldıqca gözlər parıldı nifrətdən. Ayağı altında qırmızı xalça erməni qanına. Heç bir zibil sağ qalmır keçəndə onun yanına. Düşmənin fəryadından göllərdə diksinirdi. Alınmış torpaqlarda hər bir ağacı əsdirirdi. Hər bir gəncin arzusudur həmin an orada olmaq. Tək başına əsgər yox, böyük bir ordu olmaq. 5 saatlik döyüşdə bir ömürlük igidlik. Öldürdüyü hər düşmənin gözlərini görmək istəyir. Əzəmətli baxışından yağır gələcək şəhidlik. Yaşamaqdan da çox vətən uğrunda ölmək istəyir. O bilir bastığı torpaq düşmənin yox özünküdür. Adını rahat atıb ölümlə üzsə olsa belə. O bilir onun əməli yaddaşlarda ömürlükdür. Nə vaxtsa ağ göyərsin bu sərhədə qalsa belə. Əməliyyat başa çatdı, düşmənlər məhv edildi. Ölənlər öldü, sağ qalan yaşayır qalxı içində. Kimsə yaşayır 50 il, 60 il, hətta 100 il. O isə əbədi yaşayacaq bu xalqın içində.